pensiyaların məbləği ilbəil artacaq. Gələn ilin sonuna kimi isə orta aylıq pensiya məbləğinin 293 manata çatdırılması planlaşdırılır. Dövlət Sosial Müdafiə Fondunun direktoru şəhid ailələrinin vərəsələrinə bir dəfəlik ödəmə təminatı ilə bağlı proqramın da bu ilin sonuna qədər yekunlaşacağını bildirib. Gələn il orta aylıq pensiya məbləğinin 293 manata çatdırılması planlaşdırılır. Bunu Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi yanında Dövlət Sosial Müdafiə Fondunun direktoru Himalay Məmişov ATV xəbərə açıqlamasında bildirdi. Onun sözlərinə görə əsassız əldə edilən pensiyaların ləğvi nəticəsində bu ilin 9 ay ərzində 99 milyon manata qənaət edilib. Bu məbləğin qarşıdakı dövrdə artacağını deyən fond direktoru bildirir ki, bu, əmək pensiyalarının davamlı şəkildə artımını təmin etməyə imkan verəcək. Ümumilikdə pensiyanın orta aylıq məbləğinin 293 manata çatdırılması gözlənir. Yəni, burada artıq müəyyən əmək pensiyaları haqqında qanuna dəyişiklik edilməsi nəzərdə tutulmur. Qanunla müəyyən edilmiş məbləğ hazırda 200 manatı və növbəti il indeksasiya rəqəminə uyğun olaraq, indeksasiyanın həcmindən asılı olaraq bu rəqəm müəyyən məbləğdə artacaq. Amma növbəti ildə həm pensiyanın minimum məbləğinin artırılması və digər pensiya sahəsində aparılan islahatlar və digər ehtimal olunan əməkçilərin artırılması sahəsində islahatlar imkan verəcək ki, ortalama olaraq pensiyanın orta aylıq məbləği növbətinin sonuna 293 manata çatsın. Bu artım pensiyaçıların 85%-ni əhatə edəcək. Himalay Məmişov xatırlatdı ki, minimum pensiya məbləği birinci sosial paket çərçivəsində 38% artırılaraq 119 manatdan 160 manata çatdırıldı. İkinci sosial paket çərçivəsində isə minimum pensiya 160 manatdan 200 manata çatdırıldı. Bu isə 25% artım deməkdir. Himalay Məmişov qeyd etdi ki, bununla da ölkəmiz minimum pensiyanın alıcılıq qabiliyyəti indeksi üzrə MDB məkanında birinci yerdədir. Orta aylıq pensiyanın alıcılıq qabiliyyəti indeksi üzrə isə ölkəmiz MDB məkanında ilk ikilikdə qərarlaşa bilər. Yeri gəlmişkən, şəhid ailələrinin vərəsələrinin bir dəfəlik ödəmə ilə təminatı proqramı da 95% icra olunub. Bugünədək 11.619 şəhidin 17.302 vərəsəsinə bir dəfəlik ödəmə verilib. Bu proqramın 95% icrası öz-özlüyündə böyük bir göstəricidir, böyük bir nailiyyətdir. Burada artıq geri qalan kəsimdən olan şəxslər, xaricdə yaşayan vətəndaşlardır, hansı ki onların sənədləri müvafiq bizim diplomatik nümayəndəlik kimi konsulluğumuz vasitəsilə təqdim edilməlidir. Həmin sənədlər daxil olduqsa, yenə də ödənişlər həyata keçirilir. Biz bu ödənişlərin bu ilin sonuna qədər tam şəkildə yekunlaşdırılması nəzərdə tuturuq, hədəfləyirik. Xatırladaq ki, Prezident İlham Əliyevin imzaladığı fərmana əsasən bir dəfəlik ödəmə 11 min manat məbləğində müəyyənləşdirilib. Zümrüd Tahirqızı, Xəyyam Nizamoğlu, ATV Xəbər.